Dostlar, bu Xaçmaz rayonu Mehman Babayev adına bir sayılı orta məktəbin binasıdır. Bir sayılı tam orta məktəb. Məktəbin binası bura girişdir. Məktəbin binası buradan başlayır. Belə. Bütün bu bina məktəbə məxsusdur. Bu binanın indi qarşısına keçək. Bu binanın elə bir pəncərələri o biri tərəfə baxır, Fəvvarələr Parkına. Mənim sizə göstərmək istədiyim də əsas budur. Faktiki olaraq məktəb binasında oturan uşaqlar, elə bil ki, bu biri siniflərdə oturan uşaqlar üçün fikir verin. Qarşısında buranı belə, bu binanı tikdilər, böyük bir binanı. Və bu nəyə xidmət edir bilmirəm, ancaq məktəb sinifinə düşən havanı gün işığının qabağını təbii ki tutdu. İndi bu bina özü nədir? Bu binada yerləşir ata sığorta. Ata sığorta. Bu binanın çox belə dəbdəbəli şəkildə açılışı olub. Ata sığortadan başqa bu binada yerləşir heykəllərdir belə düzülüb tanınmış şəxslərin Qara Qarayev, Üzeyir Hacı Bəyov, Səməd Vurğun, Elməmməd Səyid Ordubadi. Bura gənclər kitabxanası. Və buna kənardan biz baxanda böyük bir binadır. Böyük bir bina. Mən o binanın nəhəngliyini göstərmək üçün məcburam ki, biraz belə arxaya gedim. Bir tərəfində gördüyünüz kimi gənclər özü də incəsənət mərkəzi. Böyük belə bir görüntülü binadır. İcra hakimiyyətinin düz qarşısındadır. Və bu binanın bütün xalq tərəfindən hamı biz belə bilirik ki, bu bina köhnə icra hakimiyyətinin başçısı Şəmsəddin Xan Babayevə məxsusdur. Və hətta onun burada bir kiçik istirahət güşəsi də var. İndi oranı göstərməyə çalışacağam sizə. Reklam servis, kasıb bir adamdır. Bir başqa bir adama kafeyə buranı icarəyə verib. Amma özü üçün burada bir nəyə belə otaq düzəldib, belə şəllənir. Yəni, bura Şəmsəddin Xan Babayev məxsusdur. Baxın. Baxın. Deməli, bir adamın belə şəllənməsi üçün bir adama yaxşı olsun deyənə bu məktəb binasıdır. O məktəbdə siniflərdə uşaqlar oxuyur. Belə. Adam qarşısını kəsib bu boyda şeyi tikiblər. Belə. O məktəblərə elə bil ki gün işığı dəyməsə də olar. O məktəblərdə bunu necə tikiblər bilmirəm. Yəni məktəbin bu hansı tikinti qaydalarına uyğun gəlir? Hansı ilə necədir onu bilmirəm, ancaq faktiki olaraq yəni bu ortadadır da. Və hətta biz bunu da belə bilirik ki, Şəmsəddin Xan Babayevin buradakı belə oturduğu yerdən belə burada istirahət elədiyi yerdən həmin bu incəsənət
mərkəzinə gizli bir kodu da var. Onu da müəyyən məqsədlər indi nə üçün istifadə edir bilmirəm. Hər halda belə aşkar iş olsaydı, aşkar belə giriş çıxış olardı. Nəsə qaranlıq söhbətlər var orada. Buyurun bax, bu boyda binanı tikib kəsib o məktəbin kənarını, elə bil ki, məktəbin gün işığının qabağını və sonra da çəkib danışanda da biz pisük. Mən bilmirəm ki, hansı tikinti qaydalarına uyğun gəlir ya uyğun gəlmir. Bunu necə rəsmiləşdiriblər, necə belə kitab dəftərdə necə yazıblar. Amma görünən budur ki, bizim həmin o bir saylı məktəbdə oxuyan və sinifləri bu tərəfə düşən uşaqlar görə bilməzlər. Baxın belə. O tərəfdə hətta uşaqları mən əgər səhv eləmirəmsə, bu biri tərəfdən də əvvəllər hətta o dəmir çərçivələr var idi uşaqlar üçün, barmaqlıqlar var idi. İndi bilmirəm, onlar qalıb yoxsa yox. Deməli, burada Şəmsəddin Xan Babayev rahat bu boyda binanı elə özünün olsun deyə tikib və təki özlərinə rahat gün düzəltsinlər. Ancaq məktəbə gedən məktəbə gün işığı düşmür, çünki Xan Babayevə rahat olmur da. Belə, yəni o burada belə yer istəyirdi. Belə bir şeydir. Məktəbin içini göstərmək, məktəb indi bir dəqiqə karantin filan, ona görə ola bilər ki, məktəbin qapısı da bağlı olar hətta. Yəni bu məktəbin bu tərəfdən, amma o tərəfdə də indi torpaqlarında problem var. Bu adamlar bu məktəb torpaqlarını satırlar da. Necə eləyiblər bunu? Və fikir verin. Görünür, mən burdan görürəm, ancaq bilmirəm ki, indi siz görəcəksiniz yoxsa yox. Fikir verin, sinif otaqlarda elə bil ki, uşaqlar dustaq kimi, baxın, bütün qapılar dəmir çərçivədə barmaqlıqlar. Deməli, bu barmaqlıqlar arasından girir, uşaqlar dərs keçirlər. O tərəfdən də o boyda bina kəsib qabağını. Yəni, rəsmən adamlar bunu niyə eləyib? Mən anlamaq mümkün deyil. Amma belədir də, bu da bizim faktımız. Ki, bunu hansı fikirlə, niyə eləyiblər bilmirəm. İki sinifin iki qapısı da dəmir barmaqlıqlardır. Diqqətlə baxın, görünür. Yəni, küçədən görünən kimidir. Belə. Bu da bizim bir saylı orta məktəbin vəziyyəti. Bir saylı orta məktəbdir. Xaçmaz rayonu. Xaçmaz rayonu. Belə dostlar, o biri məktəblərin də vəziyyətini çəkib göstərəcəyəm.